Salam dostlar, mən Sabirli Bəxtiyar, kanalıma xoş gəlmisiniz. Bugünkü çəkilişdə olan telefonumuz Mi 10T Pro modelidir. Yəqin ki, çox adam tərəfindən bilinər bu telefon. Həqiqətən oyun baxımından, ekran herzi baxımından çox sürətli bir telefondur. Çox texnik məlumatlara girmək istəmirəm, amma bəzi məlumatları verməliyəm. Mən məcburam buna görə. Çünki bu telefonu almaq istəyənlər bunun haqqında məlumat alıb sonradan alacaqlar. Deməli, telefonumuzun ekranı 6.67 inçdir. Arxa tərəfdə kameramız 108 megapiksel əsas kameramızdır. Digərləri təbii ki, o qədər də güclü deyil. Əsas kameramızda amma OIS də var. OIS və EIS-i dəstəkləyir və 108 megapikseli həqiqətən də göstərə bilir. Ölçü olaraq da kamera böyük olduğunu göstərir bizə. Ekranımız 144 Hz'dir. IPS ekrandır, amma IPS-in yaxşı modelidir, belə desək. Burada görürsünüz 90-a kimi ekran herzini 90 və 60-a kimi ekran herzini salmaq olur. Həqiqətən çox sürətlidir. Yəni bu 144 Hz-i mən hər zaman elə bilirdim ki, 120-dən 144-ə keçəndə biz onu o qədər də hiss eləmərik, amma hiss olunurmuş. Həqiqətən bu fərq hiss olunurmuş. Sonra prosesorumuz Snapdragon 865-dir. 7 nanometr belə deyək prosesordur və dövrü üçün deyərdim ki, Snap'ın ən güclü prosesorlarından biridir. 855, 865, 8 Gen 2, Gen 3 və Elite hal-hazırda olan prosesorları ən yaxşı prosesorlardır mənə görə. Çox sürətlidir. Həqiqətən telefon çox sürətlidir. 8 RAM 256 yaddaşdır. Telefonun ön kamerasını o qədər də bəyənmədim, amma arxa kamerası həqiqətən qəşəng çəkir, otomatik odaklaması da qəşəng işləyir. Deməli, bizim bugünkü əsas işimiz, biz PUBG Mobile videosu çox vaxt çəkirik belə telefonlar üçün. Yenə deyirəm, o qədər də qabiliyyətli deyiləm PUBG Mobile oynamaq üçün. Sadəcə olaraq əlimdən gəldiyi qədər çəkib sizə də göstərmək istəyirəm. Oyunumuzu başladaq. Xiaomi 14 telefonundan 4K 60 FPS-də çəkiliş aparıram. Yenidən temperaturunu yoxlayaq. 32.7 33 33.1 Pilimizdəki 71 70 saya bilərik. ...33 saniyə. Telefonun dövrünü nəzərə alsaq, yəni 2019-un axırlarında çıxdığını nəzərə alsaq, 2020-yə keçiddə həqiqətən çox yaxşı. 33 saniyə çox yaxşı bir göstəricidir. Qrafiklərimizi göstərək. Demək, Ultra HDR-ə qədər dəstəkləyir. HDR da aşırı, HD də aşırı, dengeli də aşırı, akıcı da aşırı plus, yəni 90 FPS. 90 FPS-ni dəstəkləyir telefonumuz. Bir də ayarlarımıza baxaq. Dürbün basılı tut. Dikiz açıq. 20 modu basılı tut. Gelişmiş kontroller. Jiroskop daim açıq. Butonlarımız düzdür. Biraz bunu belə çəkim, kurtarı bura gətirək. Yerdə qalanlar da ki, istədiyimiz kimidir. Biraz qarışıqdır, amma çalışacağıq ki, oynayaq. Səsimiz də belə gəlir. Buradan biraz zəif gəlir səsimiz, amma belə ümumən yaxşıdır. Deməli, bunu oynamaq istəmirəm. Rütbəsizdə sadə Erangel, təkli, rütbəsiz, sadə, təkli. Təkli olar da yəni ki. Deməli, oyunumuza başlayırıq. Telefonumuzda 68% pilimiz var.
Arada videonun əvvəlində bəlkə görərsiniz 70-72% pinimiz var idi. Mən biraz oyunu düzgünlə quraşdıra bilmədiyimə görə oyundan çıxıb yenidən girəsi oldum. Oyunu oynaya bilmədim. Yəni bəzi işlərim çıxdı, onunla bağlı olaraq faizi düşüb aşağı biraz. Hal-hazırki temperaturumuzu ölçək. 35.8, ekranda yəqin ki görünür. 36.1. Ən çox bu hissələri isinir. 36.8 ən çox bu hissə isinir. Belə. Bu nədir çıxardıblar? %67% pinimiz var. Artıq 1% düşüb 2 dəqiqəyə. Telefon bu hissədən çox isinir. Yandırıcı dərəcədə deyil, amma 37 dərəcəni artıq görürük. Otaq temperaturumuz da 26.9-dur. Hara gedirik? Poçinkiyə düşəcək təbii ki. Hər zamanki gibi. Videonu 4K 60 FPS çəkirəm. 10 dəqiqədən bir qismət olarsa ölməsək 10 dəqiqədən bir çalışacağım ki dəyişim. Var. Səsləri o qədər də güclü vermir telefon. Amma sensoru çox həssasdır. Həqiqətən sensoru çox həssasdır. Buradan belə oynamaq çox çətindir. Çünki ekrana baxmaqda çətinlik çəkirəm.
Mərmini biraz artıraq. Mərmimiz azdır. Telefon səsləri çox zəif verir. Qane edəcək dərəcədə deyil yəni. Xəbərim yoxdur, ekrandan çıxmışam bəlkə də. Buradan gəlib keçəcəklər, mümkün deyil keçməsinlər. Böyle. Artıq 10 dəqiqəyə yaxında oynayırıq. 90 FPS-də 8.4 8.6 8.5 Günümüz də 63 5% gedib 10 dəqiqə. Ben ölsəm ancaq buradan səsə görə öləcəm. Grafikləri də dəyişək. Çox fərq etdi grafiklərdə. Həqiqətən. Kölgələr yadlar. Hamısı öz yerini gəldi, aldı. Və 60 FPS olduğunda hiss edirsən. Təmiz.
Of, bu neydi ha? Silahı değişe bilmirdim. Evet bu. Hardasa keskin nişancı çıxsa devamı oynayacağım. Ona ne? Bunların qapılarının hamısı bağlıdır. Ha, var, açıqdır. Adam olub burada. Grafiklərimizi dəyişməmişdən qabaq, baxaq 15-ci dəqiqədə oynayırıq. 38.5, 38.4, 38.7, 38-dən yuxarı, 38.7-dən yuxarı qızmayıb hələ ki. Pinimiz də 61%. Orada görünürsə əgər 61% pinimiz var. Görümü göstərib onun nə qədər qızıb. 41 dərəcə. HD'ye keçirdək. Uyguladıq. HD'de biraz 60'dan ödünç verib, o tüklər demiş 60'dan biraz ödünç verib elədir. Amma keyfiyyətə söz yoxdur da. Həqiqətən keyfiyyətə söz yoxdur. Şu təyyarə necə gedir bir vaxtda? Bunun normalda biri gitməli deyil.
Getdik. Marked a location. Allah, çıxa bilmədim. Ay Allah. Çıxa bilmədim. Çıx sözü çox pis yerdədir. Yenidən başladı, bunu düzəldəcəm orada. Tamam, hamısı tamam. Hamısı tamam. Çıx sözü çox pis yerdə oldu. Araçdan çıxıb buralığa bir yerə qoyulmam gərək. Tapa bilmirəm, ölürəm. Onsuz da yarım saatda bağlayacağıq. 20 dəqiqə keçən kimi o biri HD-də oynayırıq. Qıcı denk gəlir HD, Ultra HDR, sonra Ultra HDR-də deyəsən. Baxacam indi 2 mərhələdən hansı qalıbsa yarım saata çatacaq qədər oynayacağam. Baxın. HDR, Ultra HD. Ha. Tamam. Okay. Axırı ki vurdum, mən də deyirəm nədir bu belə. Görüm kim yerində dayanıb. Dedim onları vurdum. Ah. 19 dəqiqə 46 saniyə. Beş dəqiqə birini, 5 dəqiqədə birini oynayacağıq. Artıq buradan qrafikləri HDR-a almaq vaxtıdır. HDR-da 60 FPS. Pilimiz 58%, artıq 10% gedib 20 dəqiqə ərzində. Pis nəticə, heç pis nəticə deyil. Multaya düşək. Bütün ağac desenləri falan hamısı görünür. Ultra HD'də. Ya daha doğrusu HDR-da. Hələ bunun Ultra HD'si də olacaq. Telefonu ölməyimizdə ən böyük problemi səsinin zəif olmağıdır. Bu böyük bir dezavantajdır. Həqiqətən. Çox böyük bir dezavantajdır.
Ətraf çox qəşəng görünür. Gəlir oradan kimsə. Mərmimdəki 12 kalibrdə nə varsa o var da. İkimiz də bir-birimizin oraya getdiyini çox yaxşı bilirdik. Bunlar da nə pis yerə gəlib düşmüşəm. Bir dənə olsun silah yoxdur, mənə axışı var olmuş. No, I'll keep my mouth shut. No, I don't want to be with the pan. Barmaq işarətin səsinə baxın. Bu silah daha yaxşıdır. No, I don't want to be with the pan. Yaxşı dürbün tapsaydım, neçə pulum var mənə? 4 pulum, ya bununla nə dürbün alırsam? No, I'll keep my mouth shut. I promise. How did you do that? No, I don't want to be with the pan. Please, no, I'll keep my mouth shut. I promise. Hı hı. Çox qəribə yaxınlaşdırıb və uzaqlaşdırması var, fikir verin. Əsas odur ki, içinə nöqtə qoyublar. No, I don't want to be with the pan. Adam düşüb. Grafikləri dəyişməmiş bir dənə bu oyunu oynayaq. Hə.
Please, Snow, I'll keep my mouth shut. I promise. Hatta yeri bəsdir. İndi qrafikləri dəyişək. Ultra HDR. Ayda dəstəkləmədi. Tamam. 5 dəqiqədə oynayırıq. Yarım saatimizi 5 dəqiqə təbii ki kifayət eləmir onun üçün, amma 5 dəqiqədə oynayıb oyunumuzu yekunlaşdırırıq. Yarım saata tamamlayaq. O müddət ərzində mən də gedim bir iş yerdən adam tapım. Ne var? Shelter var. Ciddi shelter. Of. Bunu ne aldım ben? Deməli belə. Artıq 30 dəqiqəmiz doldu. 39.5. HDR-da təbii ki bu qədər isindir. Həm də istər-istəməz əlim də bunu qızdırır. 40 dərəcəyə yaxındır. Otaq temperaturumuz da 26.6 saat etsin. Pilimiz 53%. 30 dəqiqə ərzində 15% zaryadkamız gedir. Pis deyil, yəni ilinə görə, dəyişməmiş bateriyaya görə çox yaxşı nəticədir. Alıb istifadə etmək istəyənlər üçün 300 manat 280-350 manat aralığında dəyişir. 256 yaddaşdır təbii ki. Bunun 256 yaddaş gəlir onsuz da versiyası. Bunun 128-i yoxdur mən bildiyim qədərilə. Bu versiya üçün bu qiymətə, bu keyfiyyət məndə çox yaxşıdır. Alıb işlətməyə dəyər. Sadəcə yenilənmələri artıq almır. Güvənliyi alır, amma Android sürümü güncəlləmələrini artıq almır. MIUI 13-də qalıbdı. Android 13 versiyası ilə dayanıb bunun güncəlləməsi. MIUI 14-dədir, 14. Çox yaxşıdır. Kanala abunə olub like atmağı unutmayın. Siz mənə dəstək olun ki, mən də sizlər üçün istədiyiniz videoları çəkə bilim. Çox sağ olun, təşəkkür edirəm.